Hamımız yaşamaq istəyirik. Ailəmin həyatı, öz həyatım üçün qorxuram. Mən prezident olmasaydım, mülki müdafiə birliklərinə qatılardım. Mən sülsevər bir insanam. Ortaya çıxdı ki, mən konstitusiyanın deyil, xalqımın da qoruyucusuyam. Bunu Ukrayna prezidenti Volodimir Zelenski mətbuata açıqlamasında deyib. Prezident olmasam orduya qatılardım, qida paylayardım, atəş edərdim. İnsanları öldürmə vasitəsi ilə buraya göndərilmisinizsə Və nəticədə nəşinizin nəşinizin əridilibsə, nəşiniz u anaların buraya gəlməsinə icazə verilməlidir. Mən də insanam. Bütün insanlar kimi hamımız yaşamaq istəyirik. Məncə ölməkdən qorxmayan yoxdur. Əgər varsa, bu sağlam yanaşma deyil. Birini müharibəyə göndərirsiniz, heç bir hissiyatınız yoxdursa, bu normal deyil. Ona görə hər bir insan kimi mən də qorxuram. Ailəmin, həyatı, öz həyatım üçün narahatlıq duyuram. Prezident olduğum üçün də qorxmağa haqqım yoxdur. Bunu içimdə hiss etsəm də bəzi anlarda belə bir lüksüm yoxdur. Güclü duruş nümayiş etdirməsəniz, Avropa İttifaqı və NATO-nu nəzərdə tuturam. Eyni dəyərləri paylaşdığımızdan əmin ola bilmərik. Dəyərlərin birləşdirilməsi çox vacibdir. Bu ittifaqların gücü müharibənin qarşısını almaqda gizlidir. Əgər mübarizə aparmasan, insanları itirməyə davam edəcəyik. Sanksiyalar çox ciddidir. Bu yaxşı bir başlanğıcdır. Zelenski deyib görünür bizim dostlarımız belə informasiyaları tərcümə edəndə texniki bu şeydən tərcüm bu, e, tərcümə edirlər bu Google-dan tərcüməçiyə yazıb atırlar, onu da eyni dərəcə ilə, çünki bir çox rabitəsi cümlələr var idi. Əziz tamaşaçılar, bir neçə gün onun öncə diqqətli tamaşaçılarımız bilir, dünya liderlərindən danışırdım. Maqatma Gandhi-dən danışdım, Churchill-dən danışdım, De Gaulle-dan danışdım, Mustafa Kemal Atatürk-dən danışdım və Dahilərin belə qorxduğu haqqında söhbətlər elədim. İnsan qorxur, qorxu insana xasdır. İnsan qorxmursa normal deyil, vəhşidir. Yəni normal insan qorxmalıdır, ailəsi var, Zelenskinin gözəl övladları var, gənc həyat yoldaşı var. Təbii ki, prezidentlər də qorxur. Amma bu qorxu William Wallace var. Şotlandiyanın azadlığı uğrunda mübarizə aparan cəsur ürək filmində baxırsınız. William Wallace başı kəsilən Ərefətə görürsüz necə qorxur. Qorxunu hiss elətdirir. El qibsin oynayır o rolu. Və son dirənişini tapır və freedom, özgürlük, azadlıq deyə quşğur. Yəni qorxu insana xasdır. Amma prezidentlər də çəkinər, prezidentlər də qorxur, qorxar. Dünyanın bugünkü hadisələri elə gəyən elədir ki, E Zelenksy öz ailəsini, övladını belə Ukrayna'dan çıxartmayıb. Təsəvvür edirsinizmi? Birdən özlə açıq şəkildə dünyanın prezidentləri, Ramzan Kadyrov kimi açıq şəkildə deyirlər ki, gedin, onları öldürün. Və bunun üçün dəstələr göndərirlər. Görün dünya nə qədər dəyərsizləşib. Və bu dəyərsizliyin içində bir ailə, gənc bir ailənin də narahatçılığı var. Ona görə deyir ki, özümdən qorxuram. Övladlarımla qorxuram, ailəmlə qorxuram. Allah vətən və azadlıq uğrunda döyüşən bütün insanları və onların ailələrini qorusun.